Rusiyanın Engels hərbi aerodromundakı partlayışlar Rusiyanın Ukraynaya qarşı təcavüzünün nəticələridir. Bu açıqlama ilə Ukrayna Hərbi Hava Qüvvələri Komandanlığının mətbuat katibi Yuri İqnov çıxış edib. Bu, Rusiyanın bizim torpaqlarımızda törətdiklərinin nəticəsidir. Əgər ruslar müharibənin arxa cəbhədə heç kimə təsir etməyəcəyini düşünüblərsə, yanılıblar. Gördüyümüz kimi belə hadisələr tez-tez baş verir və ümid edək ki, bu Ukraynanın ancaq xeyrinədir, deyə Yuri İqnov bildirib. Mətbuat katibinin sözlərinə görə peykdən çəkilmiş görüntülər yayılandan sonra partlayışların real nəticələri barədə dəqiq məlumat əldə etmək mümkün olacaq. Qeyd edək ki, bir qədər əvvəl Rusiya Müdafiə Nazirliyinin yaydığı məlumata görə, Saratov vilayətinin Engels şəhərində aerodrom bu ay ərzində ikinci dəfə dron hücumuna məruz qalıb. Rusiya hava hücumundan müdafiə vasitələri Ukraynaya məxsus pilotsuz uçuş aparatını aerodroma yaxınlaşan zaman zərərsizləşdirib. Lakin PUA zərbəsi nəticəsində 3 rusiyalı hərbçi həlak olub. Fərda Abbasova, İlkin Cəlilzadə, ASTV Xəbər.